kışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Benim gözümle baksaydın sana, benim gözümle baksaydın sana, nasıl bir şeysin inanamazdın, nasıl bir şeysin inanamazdın. Benim gönlümden aksaydın sana, benim gönlümden aksaydın sana, sen de severdin dayanamazdın, sen de severdin dayanamazdın. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Dünyanın kahrı çekilmez sensiz, dünyanın kahrı çekilmez sensiz. Bir yudum suyu içilmez sensiz, bir yudum suyu içilmez sensiz. Sırat köprüsü geçilmez sensiz, Sırat köprüsü geçilmez sensiz. Mahşerde ismini ismime yazdım, mahşerde ismini ismime yazdım. Ömrüm, bakışlarına ölürüm ömrüm. Dünyanın kahrı çekilmez sensiz, dünyanın kahrı çekilmez sensiz. Bir yudum suyu içilmez sensiz, bir yudum suyu içilmez sensiz. Sırat köprüsü geçilmez sensiz, Sırat köprüsü geçilmez sensiz. Mahşerde ismini ismime yazdım, mahşerde ismini ismime yazdım. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Ömrüm, bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Ömrüm,
göz bebeği, ay benim melek kızım. Bugün senin toyundur ay kızım, mutlu ol her zaman gül kızım. Bugün senin toyundur ay kızım, mutlu ol her zaman gül kızım. Canımdaki canım can kızım, can kızım, can kızım. Ben de daima ağzından deyirəm Allah xoşbəxt eləsin. Bak dayının yüzünün başlı cəlyən çıxıqdan olsun. Tax eləsin, ürütü baxsınlar. O olur şahlı. Anadan gələndə gülə gülə onlar gəlsin, onlar gülə gülə qarşılama Allah qismət eləsin. Allah xoşbəxt eləsin. Hər kim tərəf olur, tərəf olur. Bu tərəfə də Allah xeyir versin. Ötür zaman gedir, göz kırpımla keçir. Dünənki körpə qızım, böyüyüb gəlin köçür. Vaxt ötür zaman gedir, göz kırpımla keçir. Dünənki körpə qızım, böyüyüb gəlin köçür. Ürəyimdə doludur sənə arzu niyyətim. Şükür olsun bugünü görmək oldu qismətim. Ürəyimdə doludur sənə arzu niyyətim. Şükür olsun bugünü görmek oldu kısmetim. Bugün senin toyundur ay kızım, mutlu ol her zaman gül kızım. Canımdaki canım can kızım, can kızım, can kızım. Bugün senin toyundur ay kızım, mutlu ol her zaman gül kızım. Canımdaki canım can kızım, can kızım, can kızım. Bugün senin toyundur ay kızım, mutlu ol her zaman gül kızım. Canımdaki canım can kızım, can kızım, can kızım. Bugün senin toyundur ay kızım, mutlu ol her zaman gül kızım. Canımdaki canım can kızım, can kızım, can kızım. Gözümden tanrı nuru dökülür. Durulanıp bulaktan mı gelmişsen? Duyguların kanadına çevrilir. Nağme yolu dodaktan mı gelmişsen? Bir avuç yar ismetime ol gelin. Al yanına çak. Gelmişsen, gelmişsen, nağme yolu dodaktan mı gelmişsen? Gelmişsen, gelmişsen, mele yolu uzaktan mı gelmişsen? Çiçeğini dererdim,
çiçeği olsam yaylığı üstte sererdim. Ben de olsam seni çoktan görerdim. Meleği olup uzaktan mı gelmişsen? Bir ovçuya ismetime onu gelin. Kocaldığın yerim sanır,
Qocaldır insanım, qocaldır zaman. Deyirəm ay ellərim, qocaldır insanı, qocaldır zaman. Ürəyin ateşi közü qocalmış, bizimki de bir grup akşa kaldı. Neyine yayeller, yüreğin ateşi gözü kocam. Deyirəm ay fərman, düşünək biz dərin dərin. Deyirəm ay fərman, düşünək biz dərin dərin. Arzular məhtəşəm, arzular sərin. Vallahi hay qardaşlar, Musa əmmi gördüm burada, Elman qardaşı. Orada da Rasim qardaşım, Allah canını sağ eləsin. Düz 93-cü il yarıma tuşda Elman. Sünnət oyunda Musa əmmi kirvəydi orada. Bəh, bəh, bəh. Kaş o günlər olaydı, Allah qorusun hamımızı. Deyirəm fərman, düşünək biz dərin dərin. Arzular möhtəşəm, kəsəni bir uç eləyim. Nə gözəl bağlı. Əsil sənətkarım, əsil şairim. Özü qocalsa da, sözü qocalmaz. Aman, aman, aman. Canım, aman, aman. Yazıyım. Tar kemanım gel gel, kaş kemanım gel gel, mehabbetim gel gel, saadetim gel. Tar kemanım gel gel, kaş kemanım gel gel, mehabbetim gel gel, saadetim gel gel. Elizini yumaqdadır, qoşaqalar yanaqdadır, hey. Tar kemanım gəl gəl, qaş kemanım gəl gəl, məhəbbətim gəl gəl, səadətim gəl gəl. Tar kemanım gəl gəl gəl, qaş kemanım gəl gəl, məhəbbətim gəl gəl, səadətim gəl gəl. Qayaqlar üstündə yatan, kətər könül. Üstümde yatan, keten köle güle bakan.
kaşamanım gel gel, kaşamanım gel gel, mehabbetim gel gel, saadetim gel gel. Gitmeyle sen etsin. Etin mənə zülüm, getməyilə sən etin mənə zülüm. Heç zaman toxunmasın ayağın daşa gülüm, heç zaman toxunmasın ayağın taşa gülüm. Derdini çektim yama, nazımı çekme çetin. Derdini çektim yama, nazımı çekme çetin. Sensiz nece yolacak sonu bu mehbetin. Sensiz nece yolacak sonu bu mehbeti. Ya ben öldür kutum, ya da ki yaşat beni. Sen yoksan diye gülüm, yaşatmır hayat beni. Ya ben öldür kutum, ya da ki yaşat beni. Sen yoksan diye gülüm, yaşatmır hayat beni. Çok hoş olur, mehriban oturak biz, mehriban eyleşer. Biraz mehriban oturak, gelen konaklar var, hele pul yazdırlar. Turnalar geri, sen ansın Katar'dasın. Dönür turnalar geri, sen ansın Katar'dasın. Sen sevgiden doğulan şirin mahnılardasın. Sen sevgiden doğulan şirin mahnılardasın. Derdini çektim yama, nazımı çekme çetin. Derdini çektim yama, yama nazımı çekme çetin. Sensiz nece olacak aya, sonu bu mehbetim. Sensiz nece olacak sonu bu mehbetim. Ya ben öldür kurtar, ya da ki yaşat beni. Sen yoksan diye gülüm, yaşatmır hayat beni. Ya ben öldür kurtar, ya da ki yaşat beni. Sen yoksan diye gülüm, yaşatmır hayat. Neden öldür kurtar, ya da ki yaşat beni. Sen yoksan diye gülüm, yaşatmır hayat. Ya ben öldür kurtar, ya da ki yaşat beni. Sen yoksan diye gülüm, kaşı keman dinlemiş, yaşatmır hayat. Kaşı keman dinleymiş, aman Allah bu kız neymiş. Kaşı keman dinleymiş, aman Allah bu kız neymiş. Sevip ölmem başka şeymiş, öldüreceğim.
gelme. Başka şeymiş öldürecek bu kız beni. Öldürecek bu kız beni. O şahzade mense sahip baktım oldu. Dünya heç kəs ağlatmasın, qudalarımız gəlmir. Gəlir, gəldilər çat. Xoş gəlmişsən ay qudam, ay qudam, ay. Gəlişin oldu bayram, ay qudam, ay. Xoş gəlmişsən ay qudam, ay qudam, ay. Gəlişin oldu bayram, ay qudam, ay. Sənin bizim bəzəysən, bəzəysən yalçın qudam. Bir qudalın özəysən, Hacı Şaban baba. Allah sizi var eləsin. Qədəmləriniz mübarək. Çok güzel, çok güzel. Maşallah, mübarek, mübarek. Bala toy görsünüz, Allah mübarek eləsin. Allah xoşbəxt eləsin. İstərdi ilə ham üçün xoş gəldin sözünü özünüzdən işlək. Xoş gəldin ilə. Ondan sonra, yox, yox. Bu da bir var, çəkiliş var, hamı gözləyir bizi. Buyur. Hamı xoş gəlirsiniz mənim ailəmə. Həməşə toya gələrsiniz. Hamınız mahallənizdə belə gözəl toy olsun. Tamamımız da fərman mənim. Sağ! Bəli, hər vaxtımız xeyir olsun, çox dəyər məclis əhli, əziz qonaqlar, gözəl kəndçilərim, candan əziz əzizlərim. Bugün Orcəli qardaşımızın ailəsində onun gözəl balası, xanım balanın toy gündə hamınızı xoş gördüm. Ağsaqqallar əyləşib məclisdə, hamınızı salamlayıram, var olun, qardaşlar əyləşib. Anabacılar əyləşib, ağ bir çəklərimiz əyləşib. Və hamımız həyəcanla gözləyirik ki, oturduq, məclisimizdə özümüzə bir nəsib yer tutduq. Ancaq toyun gözəllikləri var. O gözəllikdən biri də ən başlıca gözəlliyi olan bəyimiz, gəlinimizdir. Xanım balamız, Emin bəyimiz məclis üçün tələsirlər. Onlar üçün gözəl taxtac hazırlanıb burada. Elə ona görə də musiqiçilərdən bir gözəl bağzalı sədaları istəyirəm. Bəyimizi, gəlimizi məclisimizə dəvət edək. İnşallah, inşallah məclisimiz öz axarı ilə davam edər. Sizdən də bir şey ricam olacaq.
Bəyimiz gəlimiz məclisə varid olarkən onları alqışlamaq hamımızın borcumuz olsun. Allah Allah. Sənə qurban olum ay Allah, bu nə gözəl gün. Sevənlər qovuşur axı. Bəzənib hər tərəf, hər yan. Sevənlər qovuşur axı. Arzu elə bütün sevənlər Allah xoşbəxt eləsin. Biz buraya bir niyyətlə gəlmişik. Ay Rasim, sevincimizi hər bir kəslə bölmüşük. Hamınızdan uzaq olsun kədər, qəm. Kim istəyir ürəyində var olsun. Həmişə bu gözəl qabağımızda toy, nişan, düyün olsun. Xanəndələr bir müqamət dindirin. Bu məclisi gülüm mana döndərin. Ay subaylar, sizə qurban, siz də elçi göndərin. Hanım balamız kimi gözəl olur, qoy olsun. Həmişə elimizdə nişan olsun, toy olsun. Payız oldu, nə durmuşsan, ay qardaş. Çal payanı, çək çadırını başa baş. Deyirəm, soyuq olur, içdi olur. Nə fərq var, qoy olsun. Həmişə elimizdə nişan olsun, toy, toy, toy olsun. Allahdan arzu ilə bu gözəl gün hər bir kəsin qapısında olsun. Xanım bala, Emin bəy, qədəmləriniz mübarək. Sizi belə önə alaq, bir həzin musiqi gəlsin. Çünki burada xanım balamızın qızıl ziynət əşyalara təqdim olunasıdır. Tort kəst olacaq, sonra gözəl rəqs olacaq. İnanamazdın benim gönlümdən aksaydım sana. Çox mübarək. Aksaydım sana, sen de severdin, dayanamazdın. Sen de severdin, dayanamazdın. Ömrüm. Hoşbəxtlərin hoşbəxt olasınız, bəxtiyar olasınız, gözəl balalar. Bəli, indi Emin bəyimiz üçün də hədiyə var. Buyursunlar, bacılar təqdim eləsinlər. Ömrüm, üzülürsən üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Ömrüm, ömrüm, bakışların. İnşallah, Allah düşərləsin inşallah. Və budur artıq xanım, qızımız, Emin bəyimiz bir-birinə gözəl tort ərmağan etdilər. Qoy bizə deyir ki, tort kimi şirin olsunlar, mehriban olsunlar, Allah xoşbəxt eləsin. Və bizlərə də bir alqış düşür. Gəlin bir alqış edək. Əl çalan əllər var olsun. Allah xoşbəxt eləsin deyirik. Baxım, kədəri,
hayırım ki olanlar kalbimde sirkime kalsın. Bazı sözler vardır. Bəli, çox mübarək. İndi Sadıç qardaşımızdan ilk sağlığı, ilk xeyir duayı istəyirdik ki, Sadıç qardaşımızdan alaq. Bir az səsi alaq, xahiş olunur. Xoşbəxt olsun. Amin olsun. Yəqin subaysan. Əlini bir on, sağ əlini onun başına çək. Tez vaxtda inşallah sadə Allah qismət eləsin. Allah mübarək eləsin. Odur ki sən də soruşma səbəbini söyləmərəm. Onsuz da söyləsəm artıq heç bunların mənası yox. Gəl bunları biz unutaq bir dəfəlik. İstərsən qəlbimdən silim acıları, İstərsən bəxş edim sənə dünyaları, İstərsən mən də unudum varlığımı sənə görə. Yetər ki o qəmli gözlər yenə gülüsün, ötüb keçən xoş günlərim yana düşsün. Mən də baxım. Və indi isə bəyimiz gəlmiş məhəbbət rəqsinə dəvət edirik. Bir gözəl musiqi gəlir. Gözlədiyimiz məqam an gəldi, çatdı. Bəyimiz, gəlimiz də öz fəxri kürsülərində əyləşdilər. Bəli, hələ zənglər çox olacaq, görüntülü zənglər, təbriklər çox olacaq. Hələ məclisimizin ilk anıdır. Və çox dəyər məclis əhli, hamınızdan rica edirəm. Bu gözəl gündə, bu gözəl anda hamınız səbirlə, təmkinlə, gözəl iştirak eləyin inşallah. Hamının da baxıram ki, üzündə, çöhrəsində sevinç var, xoşbəxtlik var. Bu gözəl xoşbəxtliyimizi bəyimiz, gəlimizlə bölüşəcək inşallah. Və sizlərə gözəl istirahat arzuluyuruq. Gözəl qohumlar. Çünki biz gözəl ailədəyik, gözəl balların gözəl toyundayıq, toy məclisindəyik. Təbii ki, məclis öz axarıyla davam eləyir. Məclisimizi başlamaq üçün də hər şey bu gözəl məclisdə tamamlanır. Bütün dünyalara bizi təqdim edən, YouTube-lardan qabal toylarını izlədən Sərvər qardaşımıza,
Güzel rejissorumuza can sağlığı, ömür uzunluğu arzuluyorum. Var olsunlar. Elimizin güzel oğlu. Ve güzel bir ansambl sizin hizmetinizdedir. Gençlik ansamblı. Tabii ki hanım balamızın kardeşi Rasim. Var ol. Allah seni var eylesin. Allah özünü var eylesin. Sesini var eylesin. Senin de gözün aydın olsun bugün. Ve sintezatorda İlmar Kalbi Nur. Maşallah. Anar senin için de kısmet olsun böyle güzel toy. Anar İlham oğlu. Ensemble'ın maestrosu Tamerlan Serdarov. Ve her birimizin sevimlisi, fakirimiz Ferman Aliyev. Var olun. Ben de özüme söz vermiştim ki hanım bala deyir ama kanışın toyunda ben sehere kadar dincelen diyorum ayrısı. Billah ben de özüme söz vermişim. Emin Bey'e de söz vermişim. Sizin toyunuzda elimden ne gelir esirgemeyeceğim. Var olasınız. Hamımıza güzel istirahat arzuluyorum. Öpürem bağrımı basıram. Burada aksakallarımız var. Hamımıza canım kurban. Ve Emin Bey'imiz taraftan gelen bütün kohumları da salamlayıram. Çok var olun. Allah mübarek eylesin. Hayır olsun. Sen kardeş, ben de bir emi. Görek ne kadar? Orcalı gözünüz aydın olsun. Ha güzel kuda. Tüm benim kudalarımın gözü aydın olsun. Ben yakınlaşırım Rasim kardeşime. Rasim, sen elimizde obamızda hoş gördüm, sefalar görüştük kardeş. Allah seni var eylesin. Hemşe toylarda, güzel günlerde görüşeyim. Bayağı yakınlaştım, uzun müddette görüşmemiştik. Dedi tanıyabilmedim. Dedim sesimden tanımıştın Almata'da. Dedi Ferman sağ ol, var ol. Ben burada Elman kardeşime yakınlaşırım. Var ol Elman, Allah var eylesin. Musa'nın yanına da yakınlaşacağım. 93. ile benim bütün hatirelerimi, fikrimi apardılar, taşındılar bu insanları. Allah sizlere ömür versin. Size kurban, var olun. Musa Lala, başına dönerim. Hamınızın kadarınız alın. Yine derim, 93. ilde böyle cavan oğlanlar idiniz. Koçeri oğlanlar, indi de pişliyorsunuz maşallah. O gece yatıklarınızı çıkanda bir 20-25 yaş kalır da. Allah ömür versin hamınıza. Neçe böyle toylarda iştirak eyle. Gelin bir... Bu değmezdir şimdi güzel almışıyla. Var olun. Sağ olun. Ümit varam ki güzel akşam yaşayacak ay metanım. Size hamınızın başınıza dururum. Var olun. Bezenip meclisimiz özge teravetle bugün. Ay Tangı, kudamla var var seni dalgıştıram. Hazineniz bol olsun. Bezenip meclisimiz, gelin ne güzel teravetle bugün. Herkes hoş gelir, hoş buyurun. Güzel bey gelmişin toyuna bugün. Toyuna bugün, ay arasın toyuna bugün. Ay hanım bala, ay emin bey, ben size gül demerem. Ay eller gülün ömrü az olur, gülün ömrü az olur, gülün ömrü az olur. Yaşa. Serverin de sen içine yok be. Ben size gül demerem. Gülün ömrü yaz olur. Çünkü güller çoktur, sabah pürsün solur. Ben size bülbül demeden bülbül kafeste yolur. Bülbül kafeste yolur. Bülbül kafeste yolur. Ben size can deyirem. O tuttuğunuz eller hiç bak bırak. Ben size can deyirem. Can deyirem, can deyirem. Can candan aziz olur. Can canlan aziz olur, can canlan aziz olur. Hemşe can deyin can işte. Haydasın buyur. Allah hoşbaht eylesin yere beni bu güzel cütüğümüzü.
Hay bu gözəl məclisin şan şöhrəti Xoş gəlmişsən bu məclisə tazə bəy Xoş gəlmişsən bu məclisə tazə bəy Tazə gəlin ay tazə bəy tazə bəy Bu məclisin şan şöhrəti Xoş gəlmişsiniz bu məclisə tazə bəy Xoş gəlmişsiniz bu məclisə tazə bəy Tazə gəlin ay tazə bəy tazə bəy Bir vüsatınız başqadır təravətinizə gözəldir Bu vüsatınız başqadır təravətinizə gözəldir Şairanam Tazə bəy, tazə gəlin, tazə bəy, tazə bəy, ay tazə bəy, tazə bəy, tazə gəlin. Ay Rasim, əziyəm minaya dəyər, qaşlarım minaya dəyər, il var bir günə dəyməz, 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 bəy gəlin bizim toyu min. Minaya dəyər, minələ dəyər, əzizinə, məzizinə Sizə yar olsun, əmriniz bahar olsun, baxşanız da var olsun, təzə bəy təzə gəl. Allah sizə yar olsun, əmriniz bahar olsun, baxşanız da var olsun, təzə bəy təzə gəl. Amin. Eşi Osman Ara! Allah sizə yar olsun, əmriniz bahar olsun, baxşanız da bar olsun, təzə bəy təzə gəl. Allah sizə yar olsun, əmriniz bahar olsun, baxşanız da bar olsun, təzə bəy təzə gəl. Allah xoşbəxt eləsin. Hamımızı ailə bə ailə. Qıraqda oluruq, bir alver eləyirik, nə mən eləyirik. Öyə gələndə görürük ki, evimizdə dəvətnamə var. Vay, maşallah. Kimin toydu, kimin balasının toydu, və filan kəsin. Hamımız ona sevirik ki, ailəmizə dəvətnamə gəlsin. Kaş bizi toylara dəvət eləsinlər. İlahidən arzu eləyir. Çünki günü gündən ağır gəlir deyirlər. Hamısını keçə-keçə gedirik. Allah betərindən saxlasın. Mənim gözəl sayat qardaşım, bəyək bir gözəl söhbət işlətdi. Və bu gözəl gündə Ölçə biçə-biçə, balalar dünyaya gələndən, gecəsini gündüzə qatıb, gündüzü gecəyə qatan atalar, analar, sizlər Allah var eləsin, bugün arzularınıza çatırsınız. İndi düzdür, bu kağızı yazıb veriblər, bu bana ehtiyac yoxdur. Çünki ailə bizimdir. Həm Orcəli Qudamın, həm Yalçın qardaşımın, qonşumun, hər bir tərəfli bələtəm. Ay Orcəli. Bu da gözün aydın olsun. Mehraç bacımın gözü aydın olsun. Siz bu günü çoxdan gözləyirdiniz. Anoş balamız təhsil üçün, yaqayıb bütün babadayları üçün, əmləri üçün, xalaları, mamaları üçün, bütün qohum qəribə üçün çox əziz balaydı. Bu gün də toy gününü görürük. Yalçın qardaşım, Yalçın qudam. Səni təbrik edirəm. Laminə bacım, səni təbrik edirəm. Bu işin düzəlməyində təbii ki, birinci yazan Allahdır. Allah yazan yerdə biz kimik. Amma arada vasitəçilər var ki, düzgün xəbər aparıb gətirən. Onlardan biri də mənəm Allaha. Həməşə iki dərəvə də yaxşı dedim. Allah dəla həməşə balalarımızın, burada oturan bütün hər bir kəsin balasının Allah bəxtini yaxşı yazmış olsun. İndi çox rica eləm, yaxın gəlin. Orcəl, yaxın gəlin.
Mehraz bacım yakın gelsin. Aha, Minaye maması da zeng gelir. Ben bilirim bugün kırakta yaşayanlarımız çoktur. Sağ ol ay Minaye maması. Allah var eylesin bacım. Çok sağ olun. Bilmem ailevi tebrik edirlər. Gelsin siz de yakın gelin. Lamine bacı, siz de yakın gelin. Toyumuz da mübarek derim. Allah rence eylesin. Koşa karsınlar. Hoşbakt olsunlar. Amin olsun, amin olsun. Mübarek olsun, koşa karsınlar. Sağ olun, sağ olun. Ham təbrik edir. Asif kardeş təbrik edir. Elman əmsi təbrik edir. Minaye maması təbrik edir. Allah xoşbəxt olasın deyir. Sağ olun. Bəy anasının bir hədiyəsi gözümə çarpdı. Bu gözəl adətdir. Vallahi billah. 16 il, 17 il, bir 20 il qız balı böyüyüb bəsləsən, onu da ər evinə köçürən vaxtı bəy anası da qız anasına hədiyə təqdim eləmir. Bu gözəl haldır. Vallahi. Gözünüz aydın olsun. Nurlan, bir gözəl xatirə şəkli çəkdin mi? Orcalı ata, Yalçın ata, mən sizlər ürəkdən təbrik edirəm. Bax, bütün burada yığılan elimizin, obamızın adından təbrik edirəm. Gözünüz aydın olsun. Kaş uşaqların xoşbəxtliyi Allah da Allah inşallah verəcək. Sizin daha da mehribançılığınız o uşaqların üzərində kölgədir. Allahın köməklə biz bunu belə də görmüşük, belə də görəcəyik inşallah. Varlasın, istərdim ki, indi hər ikiniz təbrik edən sonra Mehraç bacım da, Laminə bacım da hədiyəsini təqdim edəcək. Buyur. Allah xoşbaxt olsun. Mən də deyirəm, Allah xoşbaxt eləsin. Can sağlığı, uzun ömür. Birinci də uzun ömür və bir-birini başa çıxanlar olmasın. Və dünyanın ən gözəl Əhmətlərin onları qismət eləmişdir. Səni xoşbəxt ol, qoşa qarıyı. Bir-birinizi başa düşəndən olun. Ömür boyu sizi xoşbəxt olun. Allah xoşbəxt eləsin, qoşa qarsınlar. Oğlu nəvəli nəticəli olsun. Buyurun, hədiyəni təqdim edin. Biz də bilirik ki, bu izdivacı seyr edirik. Aha. Almatadan Anoş Kemal bacını da təbrik edir. İnşallah deyirəm bugün bütün zəngləri hamısını təbrikləri qəbul edəcəyik. Vallahi əzlərim. Atana gəldi, təbriklərini dedilər. Bir orcəlin mikrofonla biraz o qədər arası yoxdur. Əzizə qurban olum, bunu 200-300 içirdim danışsın da bülbül kimi danışsın. Və mən heç nə demədim. Bəy gəlin hər dördə əyə qalxlar atananın gəlişində. Valla bu gözəl ailədən gələn təlim tərbiyədir. Allah çörəyinizi, duzunuzu bol eləsin valla. Gəlin hamımız və alqış tərəfdən sizi incidən döyürəm. Bu atananı bir düşmən belə sındıran bir alqış eləyək. Kim alqış eləyir 100 yaşasın. Kim alqış eləyir 2 əldir. İndi atana kim xətirini istəyir bax. Hamsı rəqs eləsin.